Gədəbəyin Şəkərbəy kəndinin sakinləri yolsuzluqdan əziyyət çəkirlər. Elə çəkiliş qrupumuzda kənddə çətinliklər də gedib çıxa bilibdir. Gərgər Şəkərbəy yolu illərdir gediş-gəliş üçün əlverişsiz vəziyyətdədir. Lakin müvafiq qurumlar ümidverici xəbərlər verib. Gəlin izləyək. Minlərlə insanın istifadə etdiyi bu yol gediş-gəliş üçün keçilməzdir. Yayda toz, qışda isə palçıq əlindən Şəkərbəy Gödəkdərə kəndlərinə getmək mümkünsüzdür. Yağış, qar yolları getdikcə daha pis vəziyyətə salır. Yolumuz yoxdur. Bax, o balinsə getmək üçün bir doğum olur da. Məcbur onu burada... Onun bunun maşına yalvaraq gəlib aparsın. Maşın skor gələnmir. Körpülərimiz bərbat vəziyyətdə, dağılıb hamısı gedib. Deyirlər ki, elə düzəldəcəyirik. Düzəldəcəyirik, ancaq bir nəticə vermir. Aldadıb gedirlər. Görürsən, yollar bərbat gündədir. İndiyə kimi müraciət çox adam eləmişik. Amma heç kim baxmır. Təcili yardıma zəng gəlir. Təcili yardım Şəkərbəy adı çəkiləndə gəlmir. Xəstəmiz də yataqda can verir. Xahiş edirəm, bunun qarşısını alsınlar. Çayların üzərində olan körpülərin vəziyyətindən isə danışmağa dəyməz. Sakinlər deyir ki, dəfələrlə təhlükəli vəziyyətlə qarşılaşıblar. Uzun müddət istismar edilən körpülər uçmaq təhlükəsi ilə üz-üzədir. Bu körpü buradan dağılmışdı, qardaş. 10 manatdan pul yığın, 1300 manatdan biz bunu buraya gətirib özümüz saldırmışıq. Peki, buradan keçə bilək. Maşın az qalır, 2-3 dəfə buradan düşər. Maşınlarımız körpülərdən tökülür. Yollarımız gördüyünüz kimi hansı vəziyyətdədir? Gədəbəy icra hakimiyyətindən bildirildi ki, kənd bələdiyyəsi tərəfindən yolda cari təmir işləri aparılacaq. Avtomobil yolları dövlət agentliyinin rəsmisi Anar Nəcəfli deyir ki, Gərgər Şəkərbəy yolunun əsaslı yenidən qurulmasına bağlı müsbət qərar verilib. Kəndlər arası avtomobil yollarının yenidən qurulması regionların sosial iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində də Gərgər, Şəkərbəy, Qaragədiklər avtomobil yolunun yenidən qurulması nəzərdə tutulub, yolun uzunluğu 19 kilometrdir və 9 yaşayış məntəqəsini əhatə edir. Maliyyə vəsaitinin ayrılması gözlənilir. Maliyyə vəsaiti ayrılan kimi agentlik tərəfindən həmin yolun əsaslı şəkildə yenidən qurulmasına start veriləcək. İllərdir həllini gözləyən problemin yaxın vaxtlarda öz həllini tapmasına ümid hələ də var. Problemi diqqətdə saxlayacağıq. Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Nüşabə Hidayətqızı, Space Xəbər, Gədəbəy.